Sehirli Xalat filmi 1964-cü ildə rejissor Əli Səttar Atakişiyev tərəfindən Yuri Gagarinin kosmosu fəth etməsindən cəmi 3 il sonra lentə alınıb. Ssenari müəllifi həm rejissoru özü, həm də Aleksandr Tarasovdur. Filmin bəstəkarı Arif Məlikovdur. Filmdə əsas rolları Əliyağa Ağayev, Möhsüm Sənani, Anatoli Falkoviç, Solmaz Hətəmova, Azər Qurbanov və başqaları canlandırıb. Filmdə uşaqları illüziyaçı Yokyo babanın vasitəsilə keçmişə və gələcəyə səyahət edirlər. Gələcəkdə baş verən hadisələr isə 21-ci əsrin əvvəllərində baş verir. Sehirli Xalat bir neçə dildə tərcümə olunub və dünyanın bir çox ölkələrində uşaqlar tərəfindən sevilib. Çəkilişlər Çikalov parkında, İçəri şəhərdə, Göyçayda, Maştağa və Nardaran arasındakı ovdanda, İsmayıllının Julian kəndində, Ayın səyahətindəki görüntüləri isə Minsk kinostudiyasında baş tutub. Çəkilişlərin Minskdə olmasına səbəbi isə həmin zaman Bakıdakı pavilyon köhnə və balaca olması idi. Həmin səhnələr bir ay ərzində çəkilib. Rəşid rolu üçün sınaqlara dəvət olunanlar sırasında Yaşar Nuri, Ramiz Əzizbəyli kimi sənətkarlar da olub. Zərifə rolu üçün isə sınaqlara 600 qız dəvət olunub. Bu rola Solmaz Hətəmova seçilir. Çəkiliş zamanı uşaqlar həqiqətən kosmosa və keçmişə gedəcəyinə inanırdılar. Filmdə xanın arxasınca qaçdığı kadr 3 günə çəkilib. İnsanların marağına səbəb olan yerlərdən biri də xanın sarayıdır. Həmin saray kinostudiyanın əməkdaşlarının quraşdırdığı dekorasiyalardan ibarətdir. Filmin ən yadda qalan sözləri Amaravati Amaravati Chandrika, Kintamana Kintamana Ishvara sözləridir. Çitrakuta, çitrakuta, işvara. Çitrakuta, çitrakuta, işvara. Bu sözlərin hər birinin mənası var. Sanskritçədən tərcümədə Amaravati, ölümsüzlər diyarı, Chandrika, ay işığı, Kintamana, əminamanlıq, huzurlu, sakit yer, işvara isə ilahi müraciətdir. Solmaz Hətəmova belə deyib, Bakı bağlarında yaşlı qadından biri bizə evinə su içib üzüm yeməyə dəvət etdi. Əliyağa Ağayevi görəndə elə bildi ki, doğrudan xandı. Az qaldı qarşı baş əysin. Çəkilişlər zamanı uşaqlar tez yorulduqları üçün Möhsüm Sənani və Əliyağa Ağayev onları əyləndirməyə və fikirlərini dağıtmağa çalışırdılar. Film çəkiləndən sonra Ümum İttifaq Kinematografiya İnstitutunun rəssamlıq fakültəsində filmdən dərs vasitəsi kimi istifadə edilib. Sehirli Xalat filmi 2011-ci ildə Azərbaycan Film Fondu və Rusiya Dövlət Film Fondu tərəfindən bərpa edilib.